Səhiyyə Naziri, xəstəxanalarda vəziyyət necə idi və bu gün necədir? Mühtərəm cənab prezident, baş verən qəzadan sonra biz daima bütün regionlarla əlaqə saxlandıq. Siz bilirsiniz ki, demək olar ki, bizim bütün rayonlarda yeni xəstəxanalar tikilib, ən müasir təchizat olunub, hər yerdə generator sistemləri qoşulub. Hər yerdə generatorlar işləyirdi, yəni tibb xidmətini, tibb yardımını nə lazımdır rayonlarda, regionlarda tam həcmdə olunub. Bakı şəhərində də nazirliyin əməkdaşları təkim olunmuşdur. Bakı şəhərində də ilk növbədə cərrahi əməliyyat qrupları, reanimasiya edilmiş. Və bu iki gün ərzində bu məsələ ilə bağlı bir dənə də ölüm hadisəsi olmamışdır. Təcili yardım işləyirdi tam gücü ilə. 2130 çağırışlar olub, onlardan 220 adam xəstəxanalara daxil olmuşdur, qospitalizasiya olmuşdur, tam həcmdə yardım göstərilmişdir. Metronun bağlı hər stansiyasının qabağına təcili yardım maşını təkim olunmuşdur və cəmi-cümi onların arasında 19 adam müraciət eləmişdir. O da gərginlikdən, əsəbdən onlara ilkin tibbi yardım göstərilmişdir. Cəmi 6 nəfər ümumiyyətlə o xəstə adamlar idi, xəstəxanalara qospitalizasiya olmuşdur. Prezident İlham Əliyev isə nazirə irad bildirərək məlumatın yalan olduğunu bildirib. Məndə olan məlumata görə bu həqiqətə uyğun deyil. Bəzi xəstəxanalarda generatorlar işləməyib, ya olmayıb, ya qoşulmayıb, ya da ki, işləyi vəziyyətə gətirilməyib, deyə Prezident nazirə iradını bildirib və tapşırığını verib. İndi Səhiyyə Naziri mərz eləyir ki, bütün xəstəxanalarda generatorlar işləyib, əyləşin. Məndə olan məlumata görə bu həqiqətə uyğun deyil. Bəzi xəstəxanalarda generatorlar işləmir. Ya olmayıb, ya qoşulmayıb, ya da ki, işlək vəziyyətdə olmayıb. Ona görə siz gərək ciddi təftiş aparasınız. Bütün ölkə üzrə xəstəxanalarda generatorların mövcudluğu və onların işlək vəziyyətdə olması haqqında həm komissiya, həm də mənə məruzə etməlisiniz.